Azərbaycanda koronavirusa yoluxma hallarının artması ilə əlaqədar olaraq, xüsusi karantin rejiminin müddəti 28 dekabr saat 6:00-dək uzadılıb. Bununla da Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyətin müddəti uzadılır və bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Bugündən etibarən isə həftə sonları taksi xidməti ilə sərnişin daşımaya da məhdudiyyət tətbiq edilir. Lakin qeyd edilən məhdudiyyət heç də bütün taksi fəaliyyəti ilə məşğul olan şəxslərə aid edilmir. Bunu real açıqlamasında Daxili İşlər Nazirliyinin əməkdaşı Elşad Hacıyev dedi. Onun sözlərinə görə sərnişin daşımada lisenziyası olan, müvafiq icazəsi olan taksi xidməti göstərən şirkətlərin, eləcə də ayrı-ayrı şəxslərin fəaliyyətinə icazə verilir. Qaydalara əməl etməklə sərnişin daşımada taksi xidməti göstərən hər bir şəxs hüquqi və fiziki şəxs olmasına aslı olmayaraq, o qaydalara əməl etməklə öz fəaliyyətini təşkil edə bilər, yəni məhdudiyyət yoxdur. Şənbə və bazar günləri ümumilikdə yalnız taksilər, lisenziyası olan, icazəsi olan taksilər, eləcə də həyat əhəmiyyəti daşıyan apteklər və ərzaq mağazalarının fəaliyyət göstərməsinə icazə verilir və həmin bu icazə verilən sahələrdə də qaydalara sözsüz şərtsiz əməl olunmalıdır. Elşad Hacıyev bildirdi ki, müvafiq lisenziyası olmayan şəxslərin taksi xidməti göstərməsi yol verilməzdi və onlar aşkar ediləcəyi təqdirdə barəsində tədbir görüləcək.